Quizlet'e daha bir maraqlı layihəyə ev sahibliyi etdi. Bir çox gənc proqramçının iştirak etdiyi Android erası yarışmasının qalibləri bəlli oldu. Biri yarışma, biri uşaqlara ətraf aləmi tanıtma, biri isə informasiya texnologiyalarının simsiz idarə edilməsi proqramını hazırlayıb. Təşəkkür edirəm. Bizim növbəti tədbirlərimizdə. Bakı Google Technology User Group tərəfindən Qafqaz Universitetində təşkil edilən Android Eras adlı kompüter layihəsi müsabiqəsində gənc proqramçılar iştirak edib. Məqsədimiz Android əməliyyat sistemini Azərbaycanda inkişaf elətdirmək və bu istiqamətdə fəaliyyət göstərən proqramistlərin sayını artırmaq idi. Yarışmanı keçirməklə demək olar biz məqsədimizə çatdıq. 15 dənə artıq proqramist formalaşdı. Android proqramında hazırlanan bir-birindən maraqlı layihələrdən üçü xüsusi mükafat və sertifikatlara layiq görülüb. Mənim hazırladığım proqram Android platforması üzərində idarə etmə proqramıdır. Yəni məqsəd simsiz rabitə vasitəsilə qurğuların, maşınların, kompüterlərin idarə etmə imkanı. İntellektual səviyyəsi güclü olan insan bu oyunda qalib gələ biləcək. Yəni, həm də ki, insan adam bilmədiyini bu oyun vasitəsilə öyrənə bilər. Birinci yeri qazanan Nicat Əsədov isə məktəbə yeni başlayanlar üçün hazırladığı maraqlı layihəsi ilə qələbə qazanıb. Applicationımda heyvanlar, meyvələr və oyun bölməsi var. İlkin təməl biliklikdə məktəbə qədərki uşaqların bu yiyələnməyi çox vacibdir düşünürəm. Ona görə də ağlımıza bu gəldi.